Çınar qayanın başı, düz başına çıxmış. Sarınlara gedən yol. Ağyar tərəf. Bozluya gedən yol. İştivayları yanına. Quşçu kəndi. Quşçulurlar. O dərənin içində görükəndə bozdu. Çınar qaya. O yox. Şaha dərəsi. Xaçın dal tərəf. Haça, Aqqaya, Pöhrə, Eşşək meydanı. Bu da bizim kənd. O da Laçinə gedən yol. Çayın qıraqlarına turba tökürlər. Su elektrik stansiyası üçün. O da Hacılar tərəf, Hacılar yal. Öküz kahası tərəf. Orada Təzir tərəf, Təzirin dərəsi. Hacılar tərəfdir orada. Qaragöl tərəf. Bizim çay. Gəldik, gördük buraları. Qızılqaya.